Şəhriyar Əlbəyli 25 oktyabr 1994-cü ildə Qəbələ rayonunun Vəndam qəsəbəsində Ramiz Əlbəylinin və Səhilə Əliyevanın ailəsində anadan olmuşdur. Daha sonra ailəsi ilə birlikdə Yasamal rayonunun Badamdar qəsəbəsinə köçmüşdür. 2001-2012-ci illərdə orta təhsilini yaşadığı yerdə yerləşən Bakı şəhər 236 nömrəli tam orta məktəbdə almışdır. 2012-2016 illərdə Heydər Əliyev adına Hərbi İnstitutda ali hərbi təhsilini almışdır. Subay idi. Şəhriyar Əlibəyli 2016-cı ildə ali hərbi məktəbdən məzun olduqdan sonra səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Qəbələ rayon şöbəsi tərəfindən hərbi xidmətə çağırılmış və Azərbaycan Silahlı Qüvvələrinin sıralarında leytinant rütbəsində hərbi vəzifəsini icra etməyə başlamışdır. Hərbi xidməti zamanı bir sıra hərbi təlimlərdə olmuş, hərbi xidmətdə fərqləndiyinə görə rəhbərlik tərəfindən fəxri fərman və təşəkkürnamələrlə, həmçinin III dərəcəli hərbi xidmətdə fərqlənməyə görə medalı ilə təltif edilmişdir. Azərbaycan ordusunun leytenantı olan Şəhriyar Əlibəyli 2020-ci il sentyabrın 27-də Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması Üçün başlanan Vətən müharibəsində zabit olaraq iştirak etmişdir. Xocaləndin və Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə vuruşmuş, fərqlənmişdir. Azərbaycanın Xocalənd rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaətini nümayiş etdirdiyinə görə Azərbaycan prezidenti İlham Əliyevin 24.06.2021-ci il tarixli sərəncamına əsasən Şəhriyar Əlbəyli Xocaləndin azad olunmasına görəq medalı ilə təltif edildi. Vətən müharibəsində iştirakına görə Şəhriyər Əlbəyli Baş nazir Əli Əsədov tərəfindən Vətən müharibəsi iştirakçısı medalı ilə təltif edildi. Şəhriyər Əlbəyli Vətən müharibəsində iştirak etdikdən sonra rəhbərlik tərəfindən bir sıra medal, fəxri fərman və təşəkkürnamələrlə təltif edilmiş, baş leytenant rütbəsi almışdı. Quru qoşunlarının Şuşa rayonu yaxınlığında yerləşən ən saylı hərbi hissələrindən birində hərbi xidmətini davam etdirirdi. 5 mart 2023-cü ildə səhər saatlarında qanunsuz erməni silahlı dəstələri Ermənistandan Qarabağ iqtisadi rayonuna silah, sursat və şəxsi heyət daxil etməyə cəhd göstərmişdir. Azərbaycan ordusu tərəfindən qanunsuz hərbi daşınmalar həyata keçirən nəqliyyat vasitələri saxlanılaraq yoxlanılıb. Nəticədə qarşı tərəfdən atəş açılıb və baş vermiş atışmada hər iki tərəfdən həlak olan və yaralananlar olmuşdur. Başlıq: Nən Şəhriyər Əlbəyli də baş verən atışmada qarşı tərəfdən açılan atəş nəticəsində şəhid olmuşdur. Şəhriyər Əlbəylinin nəşi yaşadığı evə gətirilmiş və 6 mart 2023-cü ildə o şəhidlər xiyabanında dəfn edilmişdir. Mərasimdə hərbçinin ailə üzvləri, yaxınları, Müdafiə Nazirliyinin rəsmiləri və ictimaiyyət nümayəndələri iştirak etmişlər. Kanalı bəyənib abunə olmağı unutmayın.